Allah'ından sonra da korksunlar. Baba baba takılı. Ben 200 nefere buradan icare hakkı vereceğim. Torpak hakkı vereceğim. Neyle vereceğim babamı bu takılda? Ağstafalı fermerler Adil İsmailov ve Adil Nəsibov deyirlər ki, rayonun Poylu kəndində əkdikləri taxıl sahələri susuzluqdan məhv olmaqdadır. Adil İsmailov ana arxdan sahəsinə ayrılmış qolun təmizlənməsi üçün texnikanın verilmədiyini, bu səbəbdən də suyun sahəyə qalxmasında problemlərin yarandığını bildirir. Adil Nəsibov isə bu günə dək taxıl sahəsinə bir dəfə də olsun suvarma suyunun verilmədiyini söylüyor. Hayatım bu için akıta varıyor suyu deresinin müdürü 5 yıldır bana karşı haksızlık adaletsiz diyelim. Mevcut dünen dehlemi dağıdı bana su vermiyor. Resmi aprel ayın içinde müracaat eylemişim cevap vermiyor. Bu adam bana diyor ki sen bir hektar 40% yerin var gene tekrar alırım. Ben de 30 maat bulalım. Umumiyetle ne hektar arazide ekin ekmişsiniz? Ben 7 hektar. Özünüzün ne hektar? Özümün umumi tamam burada özümün 70% yeri var. Çay yerimi çok ehalden cemaatten karşımı. Gidip yer almışam, eğmişim, serpmişim. 7 hektar yedi. Ehalinin hakkını veririk. Hamı ne terim ben diye. Bana da yazık ki sen 1 hektar 40% yer sulamazsın. Gene sual doğurur. Eğer ben 1 hektar 40% yer sulamışam da 30 maatını benden alıp neye göre alıp? Medyana prezidenti siyasetine destek olarak daimi korrupsiyonla rüşvet koruyla mübarece yaparmışam. Onunla kiftansiye istemişim. O kiftansiye aldığıma göre bu adamlar bana su vermiyor. Ben intihara çekeyim. Ben Poli kasabasının 200 neferin yerini ekmişim. Mukabiliğinden icare götürüp onun 60 hektarını sulamışam. 40 hektarını hele günü büyün pusat kombayn hazırlayırıq. Takır piçinle hələ mənim taxılıma şum suyu dəyməyib. Şum suyu nə qədər müraciət eləmişəm rayon orqanlarına, məmurlara, kimə demişəm, hələ öz işində məşğuldur. Es kreslosunda bərk oturur, o ona ötürür, bu buna ötürür. Mənim də fakt 40 hektar yerim yanmaq üzrədir. Ambar əlinə boluna su var. Ancaq vermirlər. Nə səbəbə vermirlər onu deyə bilmə, onu suyu dərəsi bilər yəqin ki. Ağstafa rayon suvarma sistemləri idarəsinin baş mühəndisi Nurəddin Aşırovun sözlərinə görə, son günlər yağışlı hava şəraiti ilə əlaqədar suvarma su ilə bağlı rayonda ciddi problem yoxdur. Fermerlərin şikayətlərini aydınlıq gətirən idarənin baş mühəndisi bildirib ki, idarə tərəfindən yalnız magistral arxların təmizlənməsi həyata keçilir. Fermerlərə ayrılan qollar isə özləri tərəfindən təmizlənməlidir. Suvarma normasına uyğun olaraq hər bir təsərrüfat sahibinə su verilir. Əkin sahəsinə. Burada İsmailov Adilin özünün suvarma, yəni sənədlərinə əsasən 1 hektar 46 sot əkin sahəsi var. Lakin o tələb edir ki 7 hektara su verir. Biz ona vətəndaş deyir ki icarəyə götürmüşük, hər şey adil. Yəni bax bunun üçün ona müraciət olunur ki icarə sənədlərini təqdim eləsin. Əgər kimdənsə əlavə torpaq alıbsa, yəni notariusdan təsdiq olunmuş sənədlərini təqdim eləsin. Hə bilək ki bu sahə həqiqətən onundur. Ondan sonra həmin sahələrin suvarılmasına yəni su verə bilərik. Birlik tərəfindən. Antar yarıma 3 gün müddətində ona 40 litr su verilibdir. Həmin 40 litr su ilə o təxminən 10 hektara yaxın yer suvarmalı idi. Kamran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV, Ağstafa.